Oktyobrun 20-sinə gözlənilən hava şəraiti barədə məlumat açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin axşama doğru bəzi yerlərdə qısa müddətli yağış yağacağı, şimşək çaqacağı ehtimalı var. Havanın temperaturu gecə 12-15 dərəcə isti, gündüz 17-22 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında da havanın əsasən yağmursuz keçəcəyi gözlənilir, lakin gündüz bəzi şərq rayonlarında ara-bir yağıntılı olacağı, çimşək çaxacağı ehtimalı var. Havanın temperaturu gecə 8-13 dərəcə isti, gündüz 21-26 dərəcə isti olacaq.